Bayrağı özündən yüksəkdə tutan oğlun anasıyamsa, Mehtabla fəxr eləməyə dəyər, mən Mehtabla fəxr eləyirəm. Bu məğrur baxışlı igid Qarabağda şəhid olan Mehtab Quliyevdir. 2019-cu il oktyabr ayında Dövlət Sərhəd Xidmətinin sıralarına müddətli həqiqi hərbi xidmətə çağırılan Mehtab Quliyev Çevik Hərəkət Qüvvələrinin Çevik Hərəkət Briqadasında qumbaratan vəzifəsində xidməti zamanı nizamnamələrin tələblərinə riayət edib, yüksək intizam, çalışqanlıq və yardımsevərliyi ilə fərqlənib. Azərbaycan Silahlı Qüvvələrinin müddətli həqiqi hərbi xidmət hərbi qulluqçusu olan Mehtab Quliyev 2-ci Qarabağ müharibəsi zamanı Füzulinin, Cəbrayılın, Zəngilanın azadlığı uğrunda gedən döyüşlərdə qəhrəmanlıq göstərib. O, Zəngilan rayonu ərazisində Ermənistanla sərhəddə yerləşən yüksəliklərin düşməndən azad olunması uğrunda döyüşlərdə xüsusi rəşadət göstərib. Mehtab Quliyev oktyabrın 30-unda Zəngilan döyüşlər zamanı düşmənin əks hücumunun qarşısını alarkən şəhid olub. Yəni mənə elə bir həyəcan, elə bir durum gəldi ki, Mehtab döyüşdədir, Mehtab hərbdədir. Mən nə cür qala bilərəm evdə? Sanki mənə ilahidən xəbər gəlmişdi. Mehtabın ölümündən bir həftə qabaq, balaca oğlum Mehraba dedim ki, Mehrab, evimizin ən hündür yerindən bayraq astırmaq istəyirəm, ən böyük bir bayrağı. Mehrab dedi, sən demə internetdə o baxırmış, bilirmiş, onun mənasının olduğunu bilirmiş. Mən başa düşməmişəm. Mən dedim ki, ən hündür bayraq bizim evdə zirvələnsin. Qorxursam, Ermənistan Gədəbəy rayonuna yaxındır. Ermənilər görər, bizi atəşə tutar, tutsun da, mən qorxmuram, mən Mehtab anasıyam. Sanki mənə elə bir qüvvə gəldi ki, bayraq yüksəkdə olsun. Elə fəxrlə dedim ki, mən əsgər anasıyam, mən Azərbaycan qadınıyam. Mən qüruruma sığışdıra bilmədim ki, mənim oğlum orada döyüşə tək qatılsın. Xəyal elədim, mən də gedim könüllüləri yazılım. Əvvəllər şəhidlərə baxırdım, həm kədərlənirdim, həm sevinirdim ki, Azərbaycanda belə oğlanlar var. Tək əvvəl Mehtab mənim qardaşım idi. İndi hal-hazırda bütün Azərbaycanın qardaşı və evladıdır. Böyük qürurla duyuram ki, mən fəxr eləm ki, mənim qardaşım şəhid oldu. Və hüzünlə hüzünlənirəm ki, qardaşımı itirdim. Amma vətən sağ olsun, Ali Baş Komandan sağ olsun. Belə bir evladlar yetişdirməyə bizə şamil edib, köməkli edib. Və belə bir evladı böyüdən ananın da qarşısında böyük qürurla başlayıram ki, belə bir evladı var. Və biz hər zaman fəxr eləyib başımızı dik tutmalıyıq ki, mənim qardaşım vətən qorunmaq uğrunda şəhid oldu. Mənlə danışanda ən çox sirrini mənlə bölürdü. Deyirdi ki, evdə yəni artıq kişi sənsən, evin böyüyü sənsən, anama ən əsası, mənim yarıma, nişanlıma. Onlara yaxşı bax, bir sözlə, yəni evin böyüsən, böyülük elə. Ən çox mənlə danışdığında deyirdi ki, mən yəni şəhid də ola bilərəm, hər şey ola bilər, hər şey ola bilər, hazır ol. Ən əsası ağlama bərk dur, sərt ol ən əsası. Amma o mənim üçün yəni nə qədər də sərt olsam, nə qədər də pis olsam, yəni mənim üçün çox böyük bir acıdır, acı hissdir. Qeyd edək ki, Mehtab Quliyev ölümündən sonra vətən uğrunda, igidliyə görə və Zəngilanın azad olunmasına görə medalları ilə təltif edilib.